Elşen Eloğlu yazdı ki, kökdən bəri halal axan, qandan olmaq nə gözəldir. Səhərlərə işıq saçan, aldan olmaq nə gözəldir. Yer tanılar əsən kimi, çətindən keç asan kimi, ləyaqətli insan kimi şişman olmaq nə gözəldir. Eyni bilmə düşü yazla, pərdə saxla oğul qızla, bədəsillə, yaramazla düşmən olmaq nə gözəldir. Danışanda olsa susun, düzdə qalar karvan çöçün, elədiyin səhvlər üçün peşman olmaq nə gözəldir. Elşən, becər gülsün bağım, açsanıdır zirvə dağım, eybi yoxdur kasıblığın, eybi yoxdur kasıblığın, insan olmaq nə gözəldir.